Sıra az vaxtımız var. Ona görə dərhal biz keçid alaq Bavaria Borussia Dortmund maçına. Çünki güman edirəm ki, növbəti həftə qarşılaşmaları içində ən dramatik maçlardan biri də bu olacaq. Konkret bu oyunu nəsə yenə şot, nəsə hesab, proqnoz vermək olmur bu oyunu. Yəni Borussia Dortmund əsasən gənclərdən təşkil olmuş bir komandadır. Artıq o gənclər demək olar özlərini sübut ediblər Avropa meydanlarında. Bavariyada da daha çox təcrübəli oyunçulardır. Bu oyunun ən yaxşı proqnoz gol-gol. Ən yaxşı proqnoz gol-gol. Yəni hesab söyləmək olmur. Amma bir o var ki, yəni çoxu Bavariyanın üstünlüyünü bildirir. Amma Bavariya burada Borussia, yəni çempionluq uğrunda bu oyunu qalib gəlsə çox uzaqlaşacaq. Ona görə ən azından Borussia Dortmund o gücə malikdir ki, Bavariyanı nəsə xal alsın. Bəlkə bir klub var, o da Borussia Dortmund klubudur ki, Bavariya ilə çempionatın sonuna kimi mübarizə aparacaq. Qalanlarına inanmıram. Düzdür, Borussia Dortmund'u da burada zayıf kimi qələmə vermək düzgün olmazdı. En azından Lewandowski ve Mario Götze onların çok maraqlı oyunu alınır ve her defa rəqiblərini təhlükədə saxlayırlar. Sadece bu gol-gol məsələsi bir qədər mənim için risklidir. Çünkü yadınızdadırsa ötən mövsümdə məhz Borussia Dortmund Bavaria üzerində 1-0'lıq səhv eləmirəmsə qələbə ilə uzaqlaşmışdı. Ona göre bu karşılaşma bir qədər bu baxımdan risklidir. Cavid, sen ne düşünürsən? Ümumiyyətlə götürəndə Elvin, Borussia Dortmund artıq mən onun oyununa fikir vermirəm. O səfərdə oynayır, evdə oynayır. Artıq elə bir oyun göstərir ki, səfərdə göstərdiyi oyunda baxan fikirləşir ki, bu öz evində oynayır. Sahib komanda kimi, ev sahibi kimi oynayır. Amma bu oyunda bəlkə də çoxları mənə razı olmaz, amma qələbə Bavariyanın olacaq.